Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Qalayı Newsun xüsusi buraxılış efirində də sizinlə studiyada mən Mirzə Hüseynovdu və yaxın dəqiqələrdə maraqlı bir mövzuya toxunacağıq. Belə ki, bilirsiniz ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə, yəni Aktaya qısaca desək, müəyyən belə deyim, vəzifətlər verildi ki, Akta öz fəaliyyətini, Qida Təhlükəsizliyi Agentliyinin öz fəaliyyətini genişləndirsin və ölkədə neqativ halların, yəni qida sahəsində baş verən e, neqativ halların qarşısını alınması üzrə bir sıra tədbirlər görsün və zaman zaman Qalağ Yunusun xəbər portalında da e, biz bunu işıqlandırırıq. Göstərildi ki, məsəl üçün Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi müxtəlif rayonlarda, rayondan Bakıya gətirilən yolda saxlanılan və s. vəsaitlə şəkildə məlumatlar əldə eddilər, aşkarlanan müxtəlif edə, belə deyək, heyvan cəmdəyləri, vaxtı keçmiş, eroziya uğramış əm müəyyən belə deyib problemlə qurtdu, ətlər aşkarlanır, heyvan əd, elə heyvanatları aşkarlanır ki, ümumiyyətlə onları qida kimi qəbul etmək qeyri-mümkündür və bu istiqamətdə tədbirlər görülür. Okei. Sadəcə olaraq nəyə nəzər yetirməyimizi istəyirəm, əsasən də tamaşaçılarımızdan geniş dəyişdirilən məhsulları biz marketlərimizdə rahat bir şəkildə görür və alırıq. Yəni bu barədə hər hansı bir şikayət də daxil olmur. Ümumiyyətlə insanlar bunun necə baş verdiyini tərk edə bilmirlər və yaxud da fərqinə varmırlar. Məsələn, nədən gedir? Məsələn, marketlərdə yəqin ki, indi baxdıqca hamının bir-bir yadına düşür, belə ki, məsələn, elə bir almanı görə bilərik biz marketdəki, par par parıldayır, heç bir belədir, cızığı və ya qüsursuz, sanki zavotdan çıxmış bir avtomobilə oxşayır və üstündə də bir hologramlı bir emblemi olan almadır və aylarla, yəni siz onu aldıqdan sonra da aylarla öz süfrənizdə qoyub saxlasanız, hətta soyuducusuz saxlasanız, o alma çürümür və onu alıb qida kimi istifadə edən uşaqlara verən xüsusilə də meyvələri ən çox valideynlər uşaqlar üçün alırlar ki, vitamin bazası formalaşsın uşaqlarda ə mətnə getdi və onun da deyirlər. Görürsüz necə gözəl meyvədir, bax adı var, bahalı da. Görürsüz xarici meyvədir, gəlib heç xarabı, çürüyü yoxdur. Xeyr, yəni əslində vəziyyət nə yerdədir? Məsələn, biz müşahidə edirik və görürük ki, dünyanın bir sıra dövlətlərində də və qardaş Türkiyə dövlətində də belə hallar son illərdə düzdür azalıb Türkiyədə bu istiqamətdə çox böyük gücləndirici iş gedir, gücləndirilmiş proses gedir. Hansı ki, gen dəyişdirilmiş məhsulların satışı artıq demək olar ki yox səviyyəsindədir Türkiyədə. Azərbaycanla isə çox təəssüf ki, bu hal getdikcə genişlənir. Məsələn nə yerdədir? Məsələn biz digər dünya ölkələrinin təcrübəsində görürük ki, hətta elə meyvələrə əqrəb geni vururlar və yaxud digər belə deyə kimyavi elementlərin vurulması nəticəsində bu ərzaq məhsulları uzun müddət öz keyfiyyətini qoruyub saxlayır. Xüsusilə süd məhsullarına diqqətimizi çəkmək istəyirik. İstər ölkəmizdə istehsal olunan istisə də başqa ölkədən gətirilən qablaşdırılmış süd məhsullarından gəlir söhbət ki, baxırsan ki, süd məhsulunun 1 il yarım və 1 il 6 ay müddətinə belə deyək, saxlama müddəti var və 6 aysən bu südü saxlasan soyuducuda o heç bir problem olmayacaq. Heç bir qatqılar bir-birinə belə deyək, reaksiyaya girməyəcək və rahat o şəkildə o südü qəbul edib içə bilərsən və təbii ki, o süd təbii süddən hazırlanmır, belə deyək, qurudulmuş süddən və ya digər məhsullatlardan hazırlanır ki, hətta ki bu da sonradan bizim orqanizmimizdə fəsadlar yaradır. Ekspertlərin, xüsusilə dünya ekspertlərinin, xüsusilə xərçəng xəstəlikləri üzrə araşdırmacıların dediyinə görə, geni dəyişdirilmiş məhsulların qəbulu, qida kimi qəbulu insanda xərçəng riskini 55% -ə qədər artırır. Hansı ki, bu demək olar ki, gün ərzində bir qutu və yaxud qutu yarım siqaret çəkən insanın xərçəng riskinə yoluxmasına bərabərdir. Yol yoluxması riski nədir? Daha doğrusu bərabərdir. Odur ki, geniş daşdırılmış məhsullar qəbul eləmeyin və ərzaq alarkən, qidalanarkən diqqətli olun, onun parametrlərinə fikir verin, istehsal tarixinə fikir verin və məntiqi cəhətdən özünüzcün belə deyək götür-göy edin ki bax bu, bu məhsulu bu qədər müddət saxlamaq olar və yoxsa bu qədər saxlama müddəti məhsul ola bilərmi? Yəni normalda bu məhsul bu qədər müddət saxlanıldıqdan sonra öz keyfiyyətini itirər yoxsa yox? Bax bunu dəqiqləşdirin, sonra həmin qidaları qəbul edin. Təşəkkür edirik.